Tekrar salam, her vaxtınız xeyir. Mən Elvin Əmzeyev. Yeni bir reaksiya videosu ilə və yenə Diana ilə yolumuza davam edirik. Bu arada deyəcəksiniz ki, buna Diana heyranlığıdır. Arxa-arxaya nə çox Diana'nın videolarım, reaksiya videolarım paylaşırsam. Açığı qarşıma çıxdıqca paylaşmağa çalışıram və bəzi istəklərə də nəzərə alıram. İstəkləri dilimdə topa vurdu. Burada ən böyük problem müəllif hüquq məsələləridir. Ondakı müəyyən qədər ötəsindən gəlməyə çalışıram. Bəli, Diana'nın ifasında Reaching adlı bir mahnıdır. Açığı bilmirəm tərcüməsin. Mümkünsə, anlayan varsa, çünki ən çox izləyicilər əznəvi vətəndaşlar olur. Çoxu da anlamır nə danışdığımı, nə qeyd elədiyimi. Anlayan varsa, mümkünsə tərcüməsin, şərhlər bölməsində qeyd etsinlər və bu arada öncədən qeyd edeyim. Varsa bir iradınız, təklifiniz, ümumiyyətlə, reaksiya videolarla bağlı ya da ki, hansı videoya reaksiya verməyimlə bağlı, bunu qeyd edə bilərsiniz. Bu arada yenə də bir şey qeyd edim, hələ desəm uzun danışacağım. Bu kanalda təkcə reaksiya videoları seçilmir, oyun videoları da seçməyə çalışıram, ikisini bir yerə qatmağa çalışıram. Bir yerə deyəndə ki, ayrı kateqoriyalarda təbii ki, bir yerdə paylaşıram. Belə, bəli, Diana'nın ifasında Diana Kudinova, Reaching-a görək nə baş verib burada. Diana nə oyunlar çıxarıb. Ay, bir başa başladı. Videonu kəsib belə edəsən. Diana. Yine. Baxın, yine hemen bu hava. Ondan önceki videolardan birinde çekmiştim, qeyd eləmişdim. Bu hemen o qaranlıq bu hava, o gotik bu hava, o mistik bu hava devam edir. Baxın, hemen boğazdır. Hava var burada. Sanki enerji patlayışı var burada. Of. Bu ağızları yadınızda saklayın. Çatın. Bu oyunda. Bu sefer geciktiler. Ya imkan verdiler çok insan. Sonra bir çöldür bir noktada horuzun sesi geldi çöldür. Ekrandan çekildi.
birinci Midyan özünün üzerimizden götürmüştü. Hocam bu dönüşü tekrar. Uf. Eyvallah. Bilmirəm, eşidirsiniz yoxsa yox. Saat hal-hazırda 1-ə qalıb. Saat 1-də xorucun qoxusu götürüb aləmi. Neyse, xorucdan uzaqlaşmaq lazımdır. Burada da 2 dənə video görürəm. Bunlara da bir ara baxmaq olar. Yenə dediyim kimi, öncəki videolarda da qeyd etdiyim kimi, çox da təkrarlama ehtiyac duymuram, amma bəzi şeyləri yenə qeyd etmək lazımdır. Görürsünüz, fərqli-fərqli boğazlar. Bir çoxu çətin şeylərdir bunlar. Yəni, bu bizim kənardan durub dinləməyimiz asandır. Yəni, nə var ki? Bir çox insan deyə bilər ki, nə var ki burada, amma çətindir. Və özünü də bir tərs seçib, mistik, enigmatik, epik, hamısından var. Çilaut da var. Biraz da o digər videolardan birini deyilsə, bəncək o gotik havaya bürünmüşdü. Və arxadakı dekorasiya və bir çox şeylər. Yəni, tək-tük diyanadan mən fərqli tərzdə musiqiləri eşitmişəm, amma əksəriyyəti bu tərzdədir. Hələ buradakinə fikir verin, bu sağdakı videoda, indi bilmirəm, ekrana verəcəm ya yox. Burada da hal-hazırda arxa qara fona bürünüb. Belə. Təkrar uğurlar arzu edirəm. Bu arada lap öncəki videolarda Diana'nın hekayəsi haqqında bir qeyd etmişdim. Yəni bir şərh yazmışdılar izləyicilərdən biri. Bunun da başına bəzi hadisələr gəlib. Şu an vaxtı bilmirəm haradasa yetimxanada mı böyüyüb, yoxsa nəsə bir bu proseslərdən mi keçib? Yəni çətin günlərdən keçib və bu yerlərə gəlib çıxa bilib. Hər halda bizə də uğurlar arzulamaq qalır. Uğurlar arzu edək. Yolu açıq olsun. Uğurları bol olsun. Və siz də videonun əvvəlində də qeyd etdiyim kimi hər hansı bir təklifiniz, şərhiniz, iradınız varsa qeyd edə bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər. Təkrar Diana'ya uğurlar. Başqa videolarda görüşərik. Sağ olun.